Növbəti sujetimizdə isə COP29 Beynəlxalq Konfransının ikinci günündə nələr yaşanıb, hansı məsələlər müzakirə olunub və tədbirdə dünya əhəmiyyətli hansı çağırışlar edilib, ondan bəhs etmişik. Əməkdaşlarımızın hazırladığı həmin o video materialı indi nəzər salaq. Növbəti iqlim samitinə dək bütün iştirakçı tərəflər iqlim dəyişikliyinə mübarizə məqsədi ilə ümumi milli iqtisadi fəaliyyət planı hazırlamalıdır. Birləşmiş Millətlər Təşkilatı Baş Katibi Antonio Guterres qlobal istiləşmə probleminin həlli üçün 3 prioritet müəyyənləşdiyini, onların icrasının 2030-cu ilə dək hər il temperaturda 9%-lik azalmanı təmin edəcəyini də vurğulayıb. Mən təkidlə sizi 3 prioritet üzərində diqqəti cəmləməyə çağırıram. Onlardan birincisi tullantıların həcminin 2030-cu ilə dək hər il ərzində 9%-dək azaldılmasıdır. Beləliklə göstərilən dövrədək bu həcm 2019-cu ilə nisbətdə 43% azalacaq. Bakıda keçirilən BMT-nin iqlim dəyişmələri üzrə çərçivə sazişinin tərəflər konfransının 29-cu sessiyasında qlobal istiləşmə ilə mübarizə aparan bütün tərəflər ədalətli və effektiv enerji bazarlarının formalaşması təklifi ilə razılaşmalıdır. Çətin çağırışlar dönəmində problemlərin həlli üçün imkanlar tapmaq lazımdır. Birləşmiş Millətlər Təşkilatının məskunlaşma proqramının icraçı direktoru xanım Maymuna Mohd Şərif COP29-da çıxış edərkən deyib. O, indiki əsas vaxtda çətin çağırışların qarşılanması üçün imkanlar tapılmasının vacibliyinə diqqət çəkib. 2040-cı ilə qədər təbiətdə 1,3 milyard plastik qablaşdırma tullantısı olacaq. Çətin çağırışlar dönəmində problemlərin həlli üçün imkanlar tapmaq lazımdır. Təbiətlə sür şəraitində yaşamalıyıq. Bu məsələlərdə BMT-yə dəstək göstərilməsi vacibdir. Üzv dövlətlərə müraciət eləmək istəyirəm ki, bu prosesə dərhal dəstək versinlər. Biz daha mühüm nəticələrə nail ola bilərik. Bu istiqamətdə verilən bəyanatlar kifayətdir. Artıq konkret icraya keçməliyik. Dünya liderlərinə müraciət edərək müharibələri dayandırmağa çağırıram. Qazaxıstan Azərbaycan prezidenti İlham Əliyevin Xəzər dənizi ilə bağlı təşəbbüsünü alqışlayır. Qazaxıstan prezidenti Kasım Jomart Tokayev həmçinin əlavə edib ki, ölkəsi Aral dənizinin xilas edilməsi üçün səylərini əsirgəməyəcək. Dünyanın ən böyük gölü təhlükədədir. Bu narahatlıq doğurur və uzun müddətli beynəlxalq birgə fəaliyyət tələb edir. Azərbaycan Prezidenti İlham Əliyevin Xəzər üzrə təşəbbüsünü, problemin öyrənilməsi və həlli yollarının tapılması üçün Xəzər ölkələri alimlərindən və ekspertlərindən ibarət qrupun yaradılmasını alqışlayır və dəstəkləyirik. Türkiyə COP31-ə ev sahibliyi üçün müraciət edib. Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan bu namizədliyə dəstək verən ölkələrə təşəkkür edib. Digər ölkələrin isə dəstəyini gözlədiklərini bildirib. Türkiyə Prezidenti 2035-ci il üçün 100 milyon ton karbonu azaltmağa hədəflədiklərini də vurğulayıb. Belə anlamlı bir buluşmada gerçəkdən iqlim krizinin mənfi etkilərinin ən yoğun hissedildiyi ölkələr arasındayız. 2053 yılı için net sıfır emisyona ulaşma ve yeşil kalkınma vizyonumuz ekseninde kilit sektörlerimizi dönüştürüyoruz. Yeşil finans stratejisini uygulama ve ulusal yeşil taksonomi oluşturma gayretlerimiz devam ediyor. Emisyon ticaret sistemini de ihtiva eden iklim kanunumuzu çok yakında meclisimize sunacağız. Ərdoğan sıfır tullantı layihəsindən də bəhs edib bildirib ki, bu Türkiyənin iqlim dəyişikliyinə mübarizəsinə töhfə verir.